Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. 15 buraxılışında təqdim edirik. Studiyada Aytən İsmayılovadır. Bildiyiniz kimi Azərbaycan və Türkiyə hərbçiləri hərbi hazırlıq döyüş üzrə məşğələlərə başlayıb və ermənilərin həm şərti sərhəddə, həm də Qarabağda başlatdığı atəşkəsi pozması nəticəsində bu xəbərin yayılması diqqət cəlb eləyib. Əvvəlcə anonsları izləyək, daha sonra bu xəbərlər barədə təfərrüatı ilə davam edəcəyik. Azərbaycan və Türkiyə hərbçiləri döyüş hazırlığı məşğələlərinə başladı. Müdafiə Nazirliyi görüntülər paylaşdı. Azərbaycanda eyni gündə növbəti zəlzələ baş verdi. Yeraltı təkanlar Lerikdə qeydə alındı. Daxili İşlər Nazirliyi Bakı, Sumqayıt və Balakəndə xüsusi əməliyyat keçirdi. Silahlı şəxslər saxlanıldı. İndi isə daha ətraflı. Azərbaycan və Türkiyə hərbçiləri döyüş hazırlığı məşğələlərinə başladı. Müdafiə Nazirliyi görüntülər paylaşıb. Ermənilər... Fevralın 21-i saat 20:45-dən bugün, yəni fevralın 22-si 1:20-dək ordumuzun mövqeləri 15 dəfə atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı və Vedi rayonunun Birəli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi və Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətlərində yerləşən mövqelərini snayper tüfəngindən və müxtəlif çaplı digər atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Kəlbəcər rayonunun Təzəkənd yaşayış məntəqəsi, Şuşa şəhəri və Xocavənd rayonu istiqamətlərində yerləşən mövqeləri də atəşə tutulub. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan və Türkiyə hərbi qulluqçuları mühəndis bölmələri ilə döyüş hazırlığı üzrə məşğələlərə başlayıb. İstehkamçılar ərazisinin kəşfi, min axtaranlar vasitəsilə minaların və partlamamış döyüş sursatlarının aşkar edilərək zərərsizləşdirilməsi kimi tapşırıqları praktiki icra edirlər. Məqsəd hərbçilərin peşəkarlıq səviyyəsinin və döyüşə hazır olma vərdişlərini təkmilləşdirməkdir. Eləcə də silahlanmada müasir mühəndis texnikası və avadanlıqlardan effektiv istifadə bacarıqlarını artırmaqdır. Bugün Azərbaycanın Qarabağda verdiyi ilk şəhidlərin anım günüdür. Əli Hacıyev və Bəxtiyar Quliyev Əsgəranda erməni gülləsinə tuş gəlib. Bugün onların şəhidli zirvəsinin ucalmasından 35 il ötür. Əli Hacıyevin qardaşı mənfur ermənilərin o dövrdə eləcə də işğal zamanı törətdiyi vəhşilikləri xatırlayıb, Ağdam işğaldan azad edildikdən sonra ilk şəhidlərin məzarlarını tapa bilmədiklərini deyib. Çıxdılar, getdilər, Əli də Bəxtiyar da, ikisi də. Əlidir bu anam, bu atanımdır. Fevralın 22-si Azərbaycanın Qarabağda verdiyi ilk şəhidlərinin anım günüdür. Bugün Əsgəranda Əli Hacıyev və Bəxtiyar Quliyevin şəhid olmasından 35 il ötür. Bədnam qonşularımız fevral ayında belə bir qətnamə çıxartdılar ki, keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti Ermənistana birləşdirilsin. 10 minlərlə etirazçı kimi Əli Bəxtiyar da onlara qoşuldular və öz etirazlarını bildirmək üçün Əsgəranə yürüş etdilər. Ancaq dinç əli yalın şəkildə. Bütün demək olar, Bərdə, Ağdam, Ağcəbədi, Gəncə, Tərtər, bütün gənclər ondan, cavanlar, bütün hamısı yığışıb öz etirazlarını bildirmək üçün gəlmişdilər. Biz artıq irəlilədik, getdik və gördük ki, ermənilər yük maşınlarının, demək keçmiş Stepanakertin avtobazasının bütün yük, kraz, kamaz, zirbülə maşınlarının hamısını hazır saxlayıb ki, cəmaat gəlib əskərənə girsə üstünə sürəcəklər. Amma cəmaat hamısı dincə əli alındı. Uşaqlardan ikisi irəlidə gedirdi, Əli də, Bəxtiyar da. Bəxtiyarı orada yaxınlıqda iki mərtəbə bina vardı. Həmən binadan atəş açmışdılar cəb adına. Haradasa bir 100 metr Bəxtiyardan bəri həmin yeri çatanda atəş açmışdılar və bütün cəmaat orada yığışdı. Hamısı öz etirazlarını bildirdilər və skoruya bu uşaqların
götürdüler, meyitlerini skoraya koydular. Qayıtıq geldi Ağdam Mərkəzi Xəstəxanasına. 50 şəhid olanda 23 yaşı vardı. Bəxtiyar az yaşlıydı, cavanıdı. 16 yaşı vardı Bəxtiyar rəhmətliyin. Bəxtiyar öz atasının yanına Şıbabalı qəbristanlığına apardılar. Əlinin qəbri Qarağacı qəbristanlığında Əli orada dəfn olundu. Mən neçə illər oraya gedib gələn adam bugünkü gündə heç bir qəbri tapa bilmirəm. Heç bir qəbri yoxdur. Qəbirlərin bütün hamısını şumluyublar, üstünə taxıl əkiblər. Ona görə Qarağacı qəbristanlığında heç cürə tapmaq mümkündür. İntizarda qalan ruhlar hamısı demək olar ki, öz sevmişlərini tapdılar. Torpağımız azad oldu. Bəli, Qarağacı qəbristanlığı indi onların hər halda orada ruhən ruhlar oradadır. Cismani olmasa da hamısı öz azadlığını qoşdu. Gördü ki, yəni torpaqlarımız azad olub. Ancaq mənim üçün Ağdam işğaldan azad olunanda, Şuşa Laçın işğaldan azad olunanda elə bildim ki, heç Əli ölməyib. Əli yenidən həyatdadır, Bəxtiyar yenidən həyatdadır. 44 günlük vətən müharibəsindəki böyük zəfərimizlə torpaqlarımız uğrunda canından keçən bütün şəhidlərimizin qisası alınıb. Qarabağın ilk şəhidləri olan Əli və Bəxtiyarın adları isə bu müqəddəs mübarizənin simvoluna çevrilib. Bugün Azərbaycanda növbəti dəfə zəlzələ baş verib. Yeraltı təkanlar bu dəfə Lerikdə qeyd alınıb. Lerikdə və İmişlidə zəlzələ baş verib. Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib ki, yerli vaxtla saat 11:25-də yardımlı stansiyasından 22 kilometr cənub-şərqdə Lerik rayonunda zəlzələ qeydə alınıb. Yeraltı təkanlar hiss olunmayıb. Zəlzələnin maqnitudası 3.1, dərinliyi 28 kilometr olub. Xatırladaq ki, fevralın 22-sində yerli vaxtla saat 6:25-də saatlı stansiyasından 20 km şimal-qərbdə İmişli rayonunda da yeraltı təkanlar qeydə alınıb. Zəlzələnin ocağı 52 km dərinliyində yerləşib. Maqnitudası 3.6-ya bərabər olan zəlzələ episentrdə hiss olunmayıb. Seismik aktiv bölgələrdə vaxtaşırı maqnitudası 3 və 3-dən yuxarı olan xırda hiss olunan və hiss olunmayan zəlzələlərin baş verməsi normal haldır. Bunu Seismoloji Xidmət Mərkəzindən bildiriblər. Qeyd olunub ki, kiçik təkanların baş verməsi bir növ daha böyük maqnitudalı zəlzələlərin qarşısını alır. Odur ki, insanların bu zəlzələlərdən narahat olmasına gərək yoxdur. O da bildirilib ki, baş verən zəlzələlərin Türkiyədəki fəlakətlə də heç bir əlaqəsi yoxdur. Davam edirik. Türkiyə yay mövsümündə ən çox üz tutulan ölkələrdən biridir, amma qardaş ölkədə ard-arda baş verən güclü zəlzələlər iqtisadiyyatla yanaşı turizm sektoruna da mənfi təsir eləyəcək. Ekspertlər yay mövsümündə gəlirlərin 10-15% azalacağını deyirlər. Türkiyədə ard-arda baş verən dəhşətli zəlzələlər bu ölkənin iqtisadiyyatına külli miqdarda ziyan vurub. Baş verən təbii fəlakətin mənfi təsirlərinin ilk növbədə turizm sektorunda özünü göstərəcəyi deyilir. Türkiyədə baş vermiş zəlzələ təbii ki, bütövlüklə Türkiyə iqtisadiyyatına kifayət qədər zərbə vurmuşdur və turizm sektoru da təbii ki, bu iqtisadiyyatın vacib sahələrindən biridir. Ona da öz təsirini göstərir və göstərəcək bu yay mövsümündə. Ancaq bu çox belə düşündüyümüz kimi böyük təsir olmayacaq. Niyə? Çünki zəlzələ olduğu ərazilər Türkiyənin əsas istirahət zonaları sayılan qərb hissəsindən, cənub qərb hissəsindən kifayət qədər aralıdır. Ola bilər ki, turizm sektorunda olan əldə olunan hər il gəlirlər 10-15% aşağı düşsün. Qeyd eləyək ki, Türkiyə tətillərdə Azərbaycanlı turistlərin də ən çox üst tutduqları ölkələrdəndir. Bəs görəsən baş verən təbii fəlakət, həmvətənlərimizin də qardaş ölkədə istirahətlə bağlı qərarlarına təsir eləyəcəkmi? Yaxşı otelə gedirsinizsə, inanmıram ki, o oteldə tikintidə nəsə problem olsun, nəsə qorxulu olsun. Amma yenə də bir dənə tətil üçün məncə hələ ki risk eləməyə dəyməz. Məncə azalmağına səbəb işarə edir də. Yəni turistlərin ora getməyincə sual yaranacaq ki, mən gedim ya getməyim. Yəni ilk öncə araşdıracaqlar oradakı həmin otellər olsun, yerləşmə məsələləri olsun, zəlzələ davamlıdır ya yox.
yəni bir həyati təhlükə varmı ya yoxmu onu araşdırıb daha sonra etdirəcək. Buna görə də bayaq da dedim ki 30-40% turist sayında azalma olma ehtimalı var. Ümumiyyətlə Antalya və Bodrum ərazisinə hal-hazırdakı vəziyyətdə getmək istəməzdim. Zəlzələ Allahın yaratdığı bir şeydir. Harda nə vaxt olacağını bilmirik. Düz əvvəlcədən müəyyən eləmək olur. Amma əgər sırf tətil üçündürsə, yer gəşəyirdirsə gedərəm. Gördüyümüz mənzərə belə deməyə əsas verir ki, hələ bir müddət Türkiyəyə əvvəlki kimi turist axını olmayacaq. Davam edirik. 44 günlük vətən müharibəsindən sonra öz doğma yurtlarına, Zəngilanın Ağalı kəndinə qayıdan Zeynalovlar ailəsi daha bir xoş xəbərə seviniblər. 30 ildən sonra Ağalı kəndinə ilk oğlan uşağı doğulub. Artıq az yaşlıya ad da qoyulub. Zəngilanın Ağalı kəndində 30 il sonra ilk körpə dünyaya gəlib. 30 ilə yaxın məcburi köçkün həyatı yaşayan Zeynalovlar ailəsi 44 günlük vətən müharibəsindən sonra öz doğma torpaqlarına, Zəngilanın Ağalı kəndinə qayıtdılar. Ailə öz doğma ev eşiyinə, Elinə obasına qayıtdıqdan sonra ailənin sevincinə sevinç qatıldı. Artıq uşağın adı da məlumdur. Adını biz düşündük ki, Turan ordusuna uyğun olaraq Turan qoyaq. Buradan məcburi şəkildə köçəndə elə bax mənim evladımdan fərqim yox idi. Yəni, çox vacibdir bizim üçün ki, bizim evladlarımız Qarabağda, öz doğma torpağımızda boya başa çatacaqlar. Uşağın səhhəti ilə bağlı danışan ata qeyd edib ki, hazırda körpə həkim nəzarətindədir və sağlamlığında heç bir problem yoxdur. Mən buradan çıxanda 6 yaşım olub. Birinci sinifə də şəhərdə getmişəm. Bir böyük qızım da yəni burada birinci sinifə getdi. O da bir gözəl xoşbəxtlikdir. Yəni oğul övladım da burada dünyaya gəldi. O da Allah'a çox şükürlər olsun. Qeyd edək ki, yeni doğulan körpə Zeynalovlar ailəsinin 3-cü övladıdır. Turan iki bacının bir qardaşıdır. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları Bakı, Sumqayıt və Balakəndə qanunsuz silah-sursat saxlayan şəxslərə qarşı əməliyyatlar keçirib. Tədbir zamanı Elçin Hüseynov, Elmar Nəsibov, Məhəmməd Tağıyev, Murad Rüstəmov və Əli Qarayev tutularaq istintaqa təqdim edilib. Onlardan 2 Kalaşnikov, 2 daraq, 60 patron, 2 lüləsi kəsilən ov tüfəngi, Zəfər markalı tapanca, 7 patron revolver tipli tapanca, 3 patron götürülüb. Hər gün Respublika ərazisində yol nəqliyyat hadisələrinin baş verməsi ilə bağlı xəbərlərə rast gəlirik. Növbəti qəza Kürdəmirdə baş verib. Hadisə nəticəsində xəsarət alanlar var. Kürdəmirdə zəncirvari qəza baş verib, xəsarət alanlar var. Hadisə rayonun Babək prospektində qeydə alınıb. Belə ki, 2 VAZ-2107 markalı və Mitsubishi markalı avtomaşınlar toqquşub. Nəticədə hər iki VAZ-ın sürücüləri, rayon sakinləri 35 yaşlı Namiq Əbilov və 50 yaşlı Akif Məmmədov müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Hər iki yaralı dərhal təcili tibbi yardımın köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb və həkim nəzarətinə götürülüb. Faktla bağlı araşdırma aparılır. Təsəvvür eləyin, bir kişinin 98 uşağı, 580 nəvəsi var. Düzdür, bunu bizim üçün təsəvvür eləmək çətindir, amma Afrikada bir nəfər real olaraq bunu yaşayır. Söhbət Uqandada yaşayan Musa Kasiri adlı şəxsdən gedir. Hazırda 10 həyat yoldaşı olan bu kişi övladlarından yalnız ikisinin adını bilir. Uqandada yaşayan Musa Kasera çoxuşaqlı olması ilə məşhurlaşıb. Belə ki, onun 98 övladı, 580 nəvəsi və 10 həyat yoldaşı var. Musa bildirib ki, əvvəl 12 həyat yoldaşı olsa da, maddi çətinliklərə görə onlardan ikisi ilə ayrılıb. O hazırda 10 həyat yoldaşı ilə birlikdə eyni evdə yaşayır. Mən iki uşaqlı ailədə böyümüşəm. Böyüyəndə atama bənzəməməyə qərar verdim. Sonra başa düşdüm ki, çox böyük səhv etmişəm. Çünki uşaqlarımın hamısına baxmaq mənə çox baha başa gəlir. Təhsil haqqını ödəyə bilmədiyim üçün uşaqlarımı məktəbə göndərə bilmirəm. Onları qida və geyimlə də təmin edə bilmirəm, deyə kasayara qeyd edib. O, maddi çətinliklərə görə artıq övlad sahibi olmaq istəmir. Digər maraqlı məqam odur ki, Musa Kasera yalnız ilk iki övladının adını xatırlayır. Digər uşaqlarının adını yadına salmaq üçün dəftərdən istifadə edir. Qeyd edək ki, 76 yaşlı atanın əvvəl 102 övladı olsa da, onlardan 4-ü sonradan dünyasını dəyişib.
Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız hələ ki bunlar idi. Bizi Baku TV saytından, Instagram, Facebook səhifələrimizdən, Telegram, TikTok, YouTube kanalımızdan izləyə bilərsiniz. Həmçinin şahid olduğunuz və blokumuzda işıqlandırılmasını istədiyiniz hər hansı bir məsələ varsa, qaynar xəttimizdə günün 24 saat ixtiyarınızdadır. Diqqətiniz üçün təşəkkür edirik. Növbəti buraxılışlarda görüşmək ümidi ilə.